Qubada mağazanın saxlanış yerində yanğın hadisəsi baş verib, yanğın söndürülüb. Hadisə şəhərin Vaqif küçəsində qeydə alınıb. Belə ki, mağazanın saxlanış yerindən başlayan yanğının daha böyük əraziyə yayılmasının qarşısı ilk öncə mağaza personalı tərəfindən alınıb. Daha sonra hadisə yerinə Quba yanğından mühafizə xidmətinin iki yanğın söndürən avtomobili və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürülüb. Faktla bağlı araşdırma aparılır.